Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ukrayna Milli Qvardiyası işğalçı Rus ordusuna məxsus Pion özü yeriyen artilleriya qurğusunu məhv edib. Bu barədə Lugansk vilayət administrasiyasının rəhbəri Sergey Qayday Telegram kanalında məlumat yayıb. Məhz bu qurğu vasitəsilə işğalçılar Lugansk vilayətində Pavlogradsk körpüsünü partladıb və Severodonetsk şəhərini atəşə tutub. Qurğunun vurulmasına yardımcı isə işğalçıların təbliğatçısı kimi tanınan Rusiyalı jurnalist Aleksandr Kots olub. Məhz onun hazırladığı video materialda qurğunun yerleştiği yere işare edilip, jurnalistin reportajından bir epizodu ve mahvedilmiş artilleriya qurğusunun görüntülerini size təqdim edirik.